Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Zamiq Hüseynov Rusiyaya yollanıb. Axşam az xəbər verir ki, sənətçinin katıldığı tədbirlərdən birindən yayımladığı görüntülər tənqid edilib. Belə ki, şəkildə müğənni Aleksey Çumakov yer alıb. Zamiq görüntülərə möhtəşəm gün şərhini yazıb. İzləyicilər Çumakovun anasının erməni əsilli olduğunu yazaraq ifasını tənqid ateşine tutublar. Qeyd edək ki, Çumakov Özbekistanda doğulub. Atası Bolqar əsilli, anası isə ermənidir.